Başqaları ilə işin olmasın. Bizi başqasının həyatı maraqlandırmamalıdır. Nə işimizə qalıb kim neynir, kim nə iş görür və yaxud niyə bu işi görür, niyə belə görür, bizim nə işimizə qalıb. Dünya o qədər uzun deyil, bizə o qədər çox vaxt verməyiblər, hər ənin həyatına biraz vaxtımızı sərf eləyək. Heyfdir o saatlarımız, o günlərimizə ki, onu başqalarının həyatına sərf eləyək. Bizə maraqlı olmalı deyil. Kim nə eləyir, bizə maraqlı olmalı deyil. O qədər başqasının eybini axtarmağa məşğul olduq ki, özümüz yaddan çıxırıq, özümüzü unuduruq. Özümüzü sanki biz heç bir əməlimizə görə hesab kitab olunmayacaq kimi başlayıq aparmağa. Bir söz bunun səbəbi bəzən nə olur? O qədər başqası ilə məşğuluq, o neybi, bu neybi, onun gördüyündə belə elədi, bu belə oldu, o elə oldu. Axır unuduruq ki, biz nə iş görürük, biz hansı əməlin sahibi, biz nəyi düz eləyirik, biz nəyi səhv eləyirik. Başqasının eybi bizi zərrə qədər maraqlandırmamalıdır.